Salam, hal-hazırda OCAD-da Orienteering üçün yeni distansiyanın, yeni marşrutun necə düzülməsini başa salacağım. Açdığım OCAD-ın yeni versiyasıdır. Burada yaratdığımız OCAD xəritəsi və yaxud da modifikasiya elədiyimiz, dəyişdiyimiz OCAD xəritəsi və distansiyası köhnədə açmır. Əgər biz köhnə işlədiriksə, çalışaq elə köhnə üzərində işləyək. Gördüyümüz kimi köhnə interfeys də fərqlidir təzədən. Və 10.3, 10.9.0.5 keçək əsas məsələyə. Qısa keçid alaq. Bütün proqramlar olduğu kimi fayl menüsünə novu və yaxud da ki, üzdə artıq burada əsas barda ikonalar var. Yeni, создать, create. Burada xəritə çəkmək istəyiriksə bunu seçirik. Yox, əgər xəritə distansiya planlaşdırırsa, planирование distansiya rus dilini yaxşı bilmirəm o qədər də. Okay, create new distance belə bir şeydir İngilis dilində menüdə. Və gördüyümüz iki miqyas var. Xəritəmizin miqyasını nasıl olaraq seçirik. Təbii ki, biz hətta 7500 deyə olsa da belə bunu seçməyimiz lazımdır. OK edirik və artıq bizə distansiya yaratmaq menüsü gəlir. Bizə lazım olan indi hal-hazırda xəritədir. Xəritəni biz podloşka, base map podloşkanı seçirik və qovluq avtomatik gəlir. Olmaya bilər, biz qovluğu özümüz seçməliyik hardadır. Və burada hazır xəritəmiz var. Xəritəni açırıq və tam görüntü budur. Və yaxud da ki, hər hansı bir hissəni yaxınlaşdırmaq üçün buradakı alətlərdən istifadə edə bilərik. Xəritənin dartılmasıdır, sağa sola edilməsidir və əsas məsələ xəritənin miqyasıdır. Xəritənin miqyasını mən adətən Google ilə tutuşdururam. Çünki bu ən düzgün, inandırıcı üsul olacaq. Necə edirəm? Misal üçün, belə deyək, burada indi xətkeş aktivdir, amma xəritə çəkmə zamanı xətkeş aktiv olur və bu zaman biz ölçdüyümüz, xəritədə ölçdüyümüz məsafəni Google-da da həqiqətdə yerini ölçürük və eyni gəlirsə, demək, xəritə düzgün miqyasdadır. Burada miqyası biz əslində buradan baxa bilərik. Görürük ki, həqiqətən də miqyasımız 10.000-dir. Kifayət eləyər. Çox dərinə gelməyə bu arada. Siz distansiyanı yaratmaq haqqında danışaq. Distansiyanı yaratmaq üçün ilk növbədə təbii ki, start lazımdır bizə. Onu da deyim ki, iki metodu var. Bir, bütün nəzarət məntəqələri yerləşdiririk. Yerləşdirəndən sonra kateqoriyalar yaradıb bu nəzarət məntəqələrini istifadə edirik və yaxud da ki, kateqoriyaları əvvəlcədən yaradırıq və sonra nəzarət məntəqələrini yerləşdiririk. Gəl, biz də kateqoriyalar yaradaq. Distansiya menüsünə təzədən girəm. Distansiya courses. Burada gördüyümüz kimi heç bir şey yoxdur. Ağ səhifədir. Burada добавить, add. Distansiyanın adını yazırıq. Misal üçün, junior. Bu yerə hələ ki, boş saxlayırıq. Bir dənə də yaradırıq. Open kişi kateqoriyası, bir dənə də open qadın kateqoriyası və OK edirik. Bir də əmin olmaq üçün görürük ki, burada hamısı yerindədir. Xoşumuza gəlməyəni silirik və yaxud da ki, yerlərini dəyişə bilərik burada.
eynisini dublikat eləyə bilərik və s. Yaratdığımız distansiyalar burada indi gələcək. Burada görsənməlidir. Yaratdığımız bu distansiyalar avtomatik bura gəlir. Yaratmadığımız təqdirdə burada heç bir kateqoriya olmur. İndi rahatca distansiyanı əvvəl distansiyamızı təsis edəcəyimiz nəzarət məntəqələrini yerləşdirək. Misal üçün, start yeri istəyirik ki, start yerindən bir qədər uzaqda olsun. Bunun üçün startımızı seçirəm burada. Gördüyünüz kimi OK edirəm, 3 uzaq. Çünki finishimiz də burada olacaq. Yəni, ən azından bu işarələr bir-birinə mane olmasın. Və bu isə markirovka olunmuş, lentlə müşahidə olunmuş xətdir. Bu demək ki, biz burada bu ərazidə start eləyəcək, amma mesela burada olmasın, bu yol olsun. Burada start edəcək, amma ki lentlə müşahidə olunmuş ərazindən iştirakçılar qaçacaq və 3 bucaq ilk xəritəni Orienteering edəcəyi yer bura olacaq. Bunun üçün belə bir xətt çəkirəm və bu həqiqətdə də bu yerdə lent ilə çəkilib göstərilməlidir. Finishin yerini indidən qoyum. Finish'i də istəyirəm ki, elə finish görək, hara qoyaq. Finish də olsun, körpüdən çıxan kimi haradasa burada. Və istəyirəm ki, finishdə axırıncı nəzarət məntəqəsindən finishə qədər, yəni axırıncı nəzarət məntəqəsi adəti 100 olur. 100-dən finishə qədər də lent çəkilsin. Bunu da axırda eləyərik. Və indi hal-hazırda kəsər nəzarət məntəqələrimizi qoyaq. Təbii ki, 31-dən başlayacaq. Bildiyimiz kimi nəzarət məntəqələri 31-dən böyük olur. Çünki sıra sayı ilə kodu bir-birinə mane olmasın, qaçan iştirakçı çaşmasın deyə belə bir üsul seçilib. Yox tərəfindən qəbul olunmuş qaydadır bu da. Birinci nəzarət məntəqəsinin yerini təyin edeyim. İstəyirəm birinci nəzarət məntəqəsi asan yerdə olsun. Körpün yerinə startdır və növbəti körpü gördüyümüz burada. Növbəti körpünün uc hissəsi yaxınlaşdır biləsi daha yaxşı olar. Uc hissəsinə qoyuram və təbii ki, gəlin belə bir şey eləyək. Bunun yerini dəyişək. Yerini dəyişmək istədiyimiz halda bunun üzərinə basırıq. Qara oxun üzərinə və tən ortadan tuturuq və belə bir şey eləyirik. Bu şəkildə, misal üçün. İstəyirəm bu körpüdə olsun. Belə bir üsul var ki, bu description və yaxud da ki, legenda hissəsidir. Legenda hissəsində belə bir seçimlər var ki, əgər dairə ətrafında, əslində daxilindədir, eyni obyektdən bir neçə dənədirsə, birinci onu göstərir ki, həmin obyektdən hansı. Yəni, bunun daxilində 2 körpü olsaydı, deyəcəyim ki, cənubdakı körpü və yaxud da şərqdəki. Əgər vertikal bir fərq varsa, deyəcəyim ki, aşağıdakı və yaxud da yuxarıdakı və yaxud da ki, bir xətt üzrədirsə, ortadakı görüntüsünü seçəcəkdim ki, ortadakı körpü və yaxud da ki, altdakı yamac ola bilər bu, yaxud da pilləkən ola bilər bu. Burada bir, belə deyək, bir körpüyə tuş gəldiyinə görə biz bunu belə buraxırıq, amma misal üçün eləyə bilərdik. Yəni bu körpünü nəzərə alsaq, cənub qərbdəki körpü və körpünü gördüyümüz kimi körpünün özünü seçək, körpü işarəsi burada budur. Üzərinə gətirəndə artıq avtomatik yazılır hansı nədir
legendada. Seçirəm bunu körpü və deyirəm ki, bu körpünün cənub şərq qurtaracağındadır. South East End. Və seçdim və bu dolğun legendanın ifadəsidir. Əgər istəyiriksə bu körpü də görsənsin. Bunun üzərinə basıram və istəyirəm ki, icazə var. Sprint xəritələrində çox istifadə olunur. İcazə var ki, mən burada nəzarət məntəqəmi ifadə edən dairəni bir qədər kəsim və altdakı obyektlər daha yaxşı görsənsin. Bu icazə veriləndi, yol veriləndi. Keçək növbəti nəzarət məntəqəsinə. 32-ci və bunu da istəyirəm mən qoyam haradasa bir götürəyim burada. Aha. İstəyirəm burada yerləşdirəm. Sağ klikə basıram. Touchli obyekt və dairə olanda, bu qara nöqtə olanda demək ki, artıq aktiv ola bilər. 32. OK edirəm, yaxınlaşdırıram və burada artıq söhbət yollardan gedir, cığırlardan. Track və yaxud da pass. İki dənə cığırın var, birləşməsi var, kəsişməsi. Kəsişmə crossdur, birləşmə junctiondur. Bizdə burada crossing yox, junction var, birləşmə var. Və iki cığırın birləşməsi edib kifayətlənirəm və növbəti nəzarət məntəqəsini seçirəm. Misal üçün burada seçirəm. Və OK edirəm və yaxınlaşdırıram bunu. Gördüyümüz kimi ortadakı ağacın şimalı. Demək ki, seçirəm ortadakı bu tək ağacdır. Bu demək ki, enli yarpaqlı ağacdır. Yəni təqrib edirik, çünki üzüm meşələrdə enli yarpaqlı ağacı çox səhətini tapmaq olar. Və bu da edirəm şimalında. Bununla da kifayətlənirəm. Və növbəti seçirəm. Maraqlı yerdir. Qurulmuş arxdır bu və yaxud da ki, hər hansı dayaz bir yer. Bu ehtimal edirəm ki, buradan qazıb bura töküb bənd eləyiblər. Bu gördüyümüz hündürlüyü alçaq olan torpaq bənddir. Bu isə qazılmış çuxurdur və yaxud da kanaldır. Bunun üzərində belə 34-cü və deyirəm, burada qeyd edirəm ki, bu da small erosion gully, bu elə o deməkdir, kiçik yarğan və yaxud da kanal deməkdir, trenchdə əslində. Bunu da deyirəm ki, seçirəm cənub, qərb qurtaracağı, belə elədim. Və növbəti seçirəm. Burada torpaq bəndi var. Bu torpaq bənd uçuq deyil, ona görə bütövdür. Burada seçirəm və burada stone wall'dur, bu yox. Oxşasa da bu deyil. Earth wall. Bunu qoya bilərik. Budur. Və bunun da şimal-qərb qurtaracağı edirik. Bu şəkildə, misal üçün 36-nı bura yerləşdirirəm və yazıram. İki kötüyün arası. Rootstock. İki kötüyün arası. Arası bu deməkdir, ortasında. Və sonra buraya yerləşdirə bilərəm. 37.
Və gördüyünüz kimi bu sahəvi obyektdir. Bu sahəvi meşənin ortasında kəsilmiş yer var. Və burada açıq sahə clearing və yaxud da ki semi-open land və yaxud da ki forest corner. Bunu da seçə bilərik. Bunu da seçə bilərik. Yəni bu necə ifadə edəcəyimizə bağlıdır. Yəni sırf burada meşə və açıq sahə olduğuna görə bunu seçə bilərik. Və burada göstəririk ki south cənub küncü. Yəni bu tam bunu ifadə edə bilər. Bu bəzən bir qədər mübahisə oluna bilər. Amma sizin ən yaxşı halda necə ifadə edəcəyinizə bağlıdır ki, iştirakçı, yarışan bundan şikayət eləməsin. Sonra misal üçün belə bir çökəklik var burada. Bu çökəkliyin harasına qoyacağımızdan bağlıdır. İçində qoyuruksa çökəkliyi və çökəkliyin də iç hissəsində olanda təbii ki bunu bu cür ifadə edə bilərik. Cənub-şərq hissəsi əgər içindədirsə. Və sonra yəni bir kiçik çökəkliyin içinə qoyaq. Burada 39. Yaxınlaşdırıram və deyirəm ki, cənubdakı broken ground yox, çökəkliyimiz aradadır. Çökəkliyin daxilində. Və bir dənə də relyeflə bağlı bir yerə qoyaq. Misal üçün xəritəmizdə əslində indi hal-hazırda gəlişinə qoyuram yerlərin, yəni hər hansı düşünülmüş bir distansiya üçün bunu etmirəm. Normalda misal üçün juniorlar üçün həmişə ardıcılığı gözləyirəm ki, çox ardıcılıq olsun. Bu indi biz necə bilərək ki, bu çökəklikdir yoxsa ki hər hansı bir hündürlükdür. Təbii ki, bu hündürlükdür. Baxın, burada belə çıxıntı olanda çökəklik deməkdir. Berişdirikdir bu. Meyilliyin göstərir. Yəni ki, buradan suyu töksüyü bura gəlib töküləcək. Və gördüyünüz kimi çay da buradan başlayır elə. Su demişəm. Amma bu burada belə bir çıxıntı olmadığına görə bu hündürlükdür. Və hündürlüyün ən axır hissəsinə bir nəzarət məntəqəsi yerləşdirirəm. Və gördüyünüz burada spur var, re-entry. Re-entry çökəklikdir, spur isə çıxıntıdır və yaxud da terras ola bilər. Mən burada spur edirəm və yazıram spurun tam olaraq şimal qurtaracağında. Baxaq, burada south end şimal qurtaracağında. Bu uzun olan obyektlərin, yerdə olan obyektlərin hansı qurtaracağında olmuyor. Hər də körpüdə də bundan istifadə edirik. Burada da bir nəzarət məntəqəsi yerləşdirək. Misal üçün, təpənin tən ortası. Kiçik təpədir. Təpənin tən ortasına qoyanda bu kifayət edir. Yox, əgər təpənin hər hansı bir hissəsində yerləşdiririksə, artıq bunu seçirik ki, cənubunda. Çünki qaçan idmançı onu görməsin. Təbii ki, bu onun böyüklüyündən asılı olacaq, böyük kiçiliyindən asılı olacaq ki, necə görəcəklər bunu. Kifayət edir məncə və 100-cü nəzarət məntəqəsini yerləşdirək. 100-cü nəzarət məntəqəmiz olsun iki yolun kəsişməsində. Burada olsun və burada OK eləməmişdən qabaq burada 100 yazaq və OK eləyək və burada yazırıq ki iki yolun kəsişməsi. Kifayət edir. Nəzarət məntəqələrimiz hazır. Bir çatışmayan var. Bu distansiyanı biz save eləyək, saxlayaq, yaddaşda saxlayaq. Yazaq course xəritənin bir baş hərəfi necə istəyiriksə. Burada gördüyümüz kimi OCAD-ın hansı versiyada olmasını göstərir. 9-da əldə emirik, 9-da da qalır.
Yəni bir dəfə səxranət edəsi bizə kifayət edir. Bunu bağlasam da artıq yaddaşdadır. Davam eləyək. İndi də istəyirəm ki, 100-dən finishə qədər də lent getsin. Bunun üçün yenə də bu işarəni seçirəm və 100-cü nəzarət məntəqədən finishə qədər cığırla burada da bir edirik, körpüyə qədər hətta. Bu o demək ki, 100-dən finishə qədər lentdən qaçacaq biz. Və indi kateqoriyanı seçirəm. Junior kateqoriyası. Və indi istəyirəm ki, junior kateqoriyası üçün mən bu qoyulmuş nəzarət məntəqələrindən bir neçəsini seçim. Bunun üçün nə edirəm? Təbii ki, birinci lenti seçirəm. Lentlə qaçıram. Startda dayanır idmançı. Ondan sonra 31'i götürür. Sonra misal üçün 32'ni. Sonra 33'ü. Sonra 34'ü. 35'i. 36'nı. 3 kilometre alındı. Deyirəm ki, juniorlar üçün bəsdir. Sonra M2 xəttin. Təbii ki, 100 yaddan çıxartdım və burada yaddan çıxartdığım yerə görürsünüz, göy o demək ki, artıq bu. Və buraya 100 əlavə edirəm. 4 onda 4 kilometr eləyir. Juniorlar üçün bu kifayət qədər çoxdur. Bunun üçün yaxşı olar ki, mən birini əskildim. Əskiləcəyim birinin də. Sonra lentdən sonra finish. Və prosmotr düyməsinə basanda artıq bizə distansiyanı göstərəcək. Baxa görə elə distansiya alınıb. Mən əslində obyektlərin yerlərinə çox fikir verirdim. Burada belə bir distansiya 1, 2, 3, 4, 5, 6, 7 və finish. Misal üçün 6-nı əskillə bilərik. Baxın, diqqət eləyək. 6-nı buradan silməliyəm, buradan silməyək. Üzərinə basıb, delete düyməsinə basanda 6-nı silirik və prosmotr eləyəndə görürük 4, 5 və 6. Tam düz xətt, juniorlar üçün o qədər pis sayılmaz bu distansiya. Və indi çatışmayan bir cəhət də var ki, legenda. Biz legendanı görmürük. Legendanı görmək üçün də bunu kirilqə hərfinə oxşayan bir işarəni seçirik. Və sağ kliki точный obyekt burada yerləşdiririk. Və OK eləyirik. Prosmotr eləyəndə artıq görürük ki, burada göstərir. 207 bu əslində çoxdur, çoxdur. Yəni, bu qədər eləməyim. Yəni, bu sadəcə misaldır. Bu elə belə də qalsın. Amma normalda lentdən qaçış məsafəsi çox bu qədər uzun olmamalıdır. Təbii ki, dünya çempionatlarında ola bilər. Amma burada olmasa daha yaxşı olar. Amma startı da görürəm ki, startın da yerin yazmamışam. İndi startın yerin yazaram. Təsvir eləməmişəm daha doğrusu. Amma normalda hər şey qaydasındadır burada. Bu o demək ki, starta qədər 270 metr lentdən qaçırıq. Bu isə axırıncı nəzarət məntəqəsindən finishə qədər 350 metr qaçırıq. Və uzaqlaşdırıram. Misal üçün modifikasiya eləyə bilərik. Necə eləyəcək onu? Misal üçün bu startı götürürəm, qoyuram burada. Bunu da bir qədəsin bunu da belə elədik və juniora baxırıq. Legendaya bir baxaq görək. Legendamız necədir? Junior.
100 metr starta qədər qaçış normaldır bu. Və təbii ki, bəya dediyim kimi startında yerin qeyd edeyim. Start indi 2 yolun birləşməsindədir. İndi junior kateqoriyasına bir də baxaq. Hər şey qaydasında görsənir. Və bura təbii ki gördüyünüz kimi bu L1-dən əvəz olunur, bir ifadə olunur. Təbii ki, L1-i də əvəz edirik, yəni distansiyada bu da görsənsin, print eləyəndə. Hər şey qaydasında. Bu xoşumuza gəlmirsə, bunu əsas xəritədə dəyişirik, burada yox. Burada bağlayaq bunu, əsas xəritəni açaq. Əsas xəritəni açanda görürük. Yeri xoşumuza gəlmədi də dəyişə bilərik yeri. Təzdən baxırıq. Biraz da bu qaydada. Bu xəritə miqyası səhv yazılıb burada. Əslində burada 2-0 siləndə 100 metr qalmalıdır. Sıfırda ataq bura. Distansiyamızı tezdən açaq. Yəni gördüyümüz kimi biz bunu padloşka, base map, əsas xəritə, alt xəritə kimi açdığımıza görə heç bir dəyişiklik xəritə üzərində dəyişikliyə bilmirik, ancaq distansiyada dəyişikliyə bilərik. Və indi keçsək əgər ikinci Open 2 kateqoriyasına. Open kateqoriyasını seçəndən sonra yenə də lentlərimizi seçirik. Bu eyni qalır. 31 yox, birinci nəzarət məntəqəsində 32-ni seçək. Sonra 31-i seçək. Və yaxud da ki, buradan özümüz seçə bilərik. Bütün nəzarət məntəqələrində yaxınlaşdırır da. Bundan sonra əgər istəyirəm olsun bu nəzarət məntəqə. Təbii ki, kodun ardıcılığına biz daha fikir vermirik. Çünki bu elite open'da da biraz olar, amma məsələn uşaqlar üçün kodların ardıcılığı olsa yaxşı olar. Amma ki, digər kateqoriyalar artıq buna fikir vermirik. Və çəkdiyimiz nəzarət məntəqələri üzərində 2 dəfə basmaqla artıq distansiyamızı seçmiş oluruq və 100 length finish və təbii ki L-də seçirəm və prosmotr edirəm. Hər şey qaydasındadır. Burada problem var ki bu legendanın altı görsənir hələ də. Bunun üçün distansiyanın opsiyasına giririk və burada standartını qalaya podloşka əslində və görürük ki arxası A olur və hər şey örtür üzərin. Burada bir dənə bu ağ qaldı. Bu nə deməkdir? Kəsmə yüksəkliyi. 2.5-dəndir horizontallarımız. Mən baxıram ki, burada neçə horizontal var. Təbii ki, burada 1 2 demək buradan bir bura qədər 2.5-dirsə, bu da 2.5-dirsə, bu ələdir 5 metr. 5 metrdən bir qədər çox və bura təqribi olaraq biz 7 metr və 6 metr yaza bilərik. Bunun üçün distansiyaya giririk və nabor vüsatı burada birbaşa 6 yazıb. Uşaqlarda isə bu 4 metr. Xanımların distansiyasında da əgər 5 olacaqsa 5 yazırıq və prosmotr edəndə artıq burada özü avtomatik yazır. Yarışın adı hissəsi qaldı.
Misal üçün, istəyirəm ki, nazvaniya olsun training yazıram, yəni ki, bu sadəcə məşqdir və yazır training, səhv yazdım. İki kategoriyamız hazırdır. Buna bir də baxaq. Və iş gəldi artıq bu xəritəmizi çap eləməyə. Ya birbaşa çap edirik. Üzərinə bir dəfə basanda artıq burada çap ərazisini landschaft və yaxud da ki albomlu olduğunu seçirik. Uyğunsuzluq varsa xəritənin özündə dəyişiklik eləyəcək və yaxud bu cür qaydada hansı kateqoriyanı print ediriksə onun üzərinə basırıq və təbii ki hansı miqyasda. Gördüyünüz kimi bu A4 formatında 10.000'lik miqyas üçün bir çapdır. Və bunun çapını biz 750 eləsək ərazi kiçiləcək, amma xəritədə böyük görsənəcək. Əgər belə eləmək istəyiriksə, təbii ki, bunu da yerində dəyişəcəyik, atacaq bura. Bu artıq bizim yaradıcılığımıza bağlı olacaq. Və yaxud da xəritəmiz əgər biliriksə artıq bu demək gördüyümüz kimi 10.000 miqyasıdır. Bu ərazini ayrıca eksport edirik. Yüksək keyfiyyətdə 1000 dp ilə, təbii ki JPG olsa daha yaxşıdır. Deyirik ki haranı və yaxud da ki xəritədə olan obyekti, son obyekti haşiyələsin bu karta polnosti və OK edirəm. Burada kateqoriyanı seçirəm. Təbii ki öz yerinə düşəcək. Birincini eksport edirəm. Və sonradan kişi kateqoriyası, bunu da eksport edirəm. Artıq köhnə eksport elədiyim şablon olaraq qalır ərazi baxımından. OpenK və bu və OpenG kateqoriyası üçün distansiya etmədim. Vaxtımız çox getməsin, eyni proses gedəcək burada. Və SKP və yaxud da kəsir ki SKP eləyəndə bu hakim xəritəsidir. Bütün nəzarət məntəqələrini göstərən xəritədir ki, hakim bu xəritə ilə gedib ərazidə nəzarət məntəqələrini yerləşdirir. Və bunu da təbii ki eksport eləyəndə SKP edirəm və bunu da eksport edirik. İndi nəyə görə JPG formatda eksport elədiyimiz deyəcəyim, çünki çap elədiyimiz kompüterdə OCAD olmaya bilər. Ona görə biz bunu JPG formatında sakranit edirik, save edirik və sonra artıq bu xəritələrimiz hazırdır. Biz bunu gedib müxtəlif mətbələrdə çap eləyə bilərik. Təbii ki məxfiliyi və bu xəritələrin çox yayılmamasını nəzarət edərək, yəni çalışır xəritədə yayılmasın. Əlavə bir şey deyim, junior kateqoriyası, misal üçün burada əgər bizim xoşumuza gəlmirsə rəqəmin qoyuluşu, biz bunların yerində dəyişə bilərik. Bəzən olur üst-üstə düşür, oxunmaz hala gəlir. Bu cür eləyə bilərik və yaxud da gördüyümüz kimi bunun üzərində basanda nəyin üzərində basırıqsa burada o aktiv olur ki, söhbət həmin obyektdən gedir. Burada görürük ki T18-dir həmin rəqəmlərimiz və mən basma motoru söndürəndən sonra T18-in üzərində sağ kliki redaktiriz edirəm.
kölgə vermək istəyirəm. Kölgəyə burada müsbət edirəm, burada isə mənfi edirəm və seçirəm white for green. OK edirəm və prosmotr eləyəndə görürəm ki, ağ rəngdə kölgə yaratmışam. Bu rəqəmin yaxşı oxunmasına kömək edir. Gəlin sadəcə olaraq fərqinə baxaq. Bunu export edirəm. OK edirəm və junior OK. Bunu sadəcə bura 2 qoyuram ki, fərqinə baxaq. Və gözləyirəm junior 2 tamamlansın. Export olub tamamlanır. Aha, tamamlandı. Yəni burada sadəcə olaraq fərqə baxaq. Aha, rəqəmlər daha fərqli oxunur. Çalışın burada. Bu şəkildə. Beləncə və bundan sonra bunu Photoshop'a salıb istədiyimiz logoları, istədiyimiz yazıları əlavə edə bilərik və misal üçün burada xəritə çəkən adı Kirildirsə, rus dillədirsə bunu milli əlifba ilə yazırıq. Mixail Pugaç tərəfindən 2012-ci ildə xəritə çəkilib və sair və ilə axır bütün dəyişiklikləri Photoshop üzərində və yaxud da digər qrafik editorlarla eləyə bilərik. Bu qədər. Ümid edirəm ki, çətin olmadı. Uğurlar.